Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aparıcı Çinarə Əliyeva Ənigar xanım əvəlişində açıqlaması ilə diqqət çəkib. Günün xəbərləri Telegraf.com-a istinadən bildirir ki, aparıcı bu sözləri deyib. Əvvəl televiziyada çalışanda aparıcılardan biri ilə söz söhbətimiz oldu. Sonra haqqında xoşa gəlməz sözlər demişdi. Mən onunla yollarımı ayırdım. Hətta telefonuma qədər oğurlamışdı ki, nəsə tapsın. Ona görə də mənim çimərlik geyimində heç yerdə şəkilim yoxdur. 2 həftədən sonra telefonumu qaytardı ki, ayaqqabının içindən tapıb. 3 ildən sonra məndən hallalıq istədi. Ayrı-ayrı verilişlərdə işləyirdik. Mənə belə pislik etmişdi. Bu telefon söhbətindən sonra bir dəfə də ad günündə olduq. Orada da ən yaxın rəfiqəmin telefonunu oğurlamışdı. Mən ad günündən tez çıxmışdım, işim var idi. Elə düşünüb ki, çölə çıxmışam, rəfiqəmin telefonunu mənimki hesab edib.